kənd təsərrüfatı məhsulunun ümumi həcmi 2018-ci ildə əvvəlki ilə müqayisədə 4.6% artıb. Ət və süd məhsulları ilə özünü təmin etmə 90% çatıb. Kənd təsərrüfatı naziri İnam Kərimov belə deyib. Nazir bildirib ki, bütün növ meyvə tərəvəzləri üzrə bu göstərici 100%-dən çox olub. Ölkəmizdə aqrar siyasətin prioritet istiqamətlərini, bu günləri ərzaq təhlükəsizliyinin, ölkə əhalisinin keyfiyyətli və sağlam qida məhsulları ilə təmin edilməsi və kənd yerlərinin inkişaf etdirilməsi təşkil edir. Bu hədəflər həmçinin FAO-nun əsas fəaliyyət istiqamətlərini və hədəflərini təşkil edir.